30 il bundan əvvəl Şuşadan çıxmışam. Amma bu gün 30 ildən sonra qayıtmışam. Düzdür, əvvəlki Şuşamızı görməsəm də, birinci mənim diqqətimi cəlb eləyən nələr oldu? Şuşada quruculuq bərpa işləri və ən sevindirici hallardan biri də Şuşadakı memarlıq abidələrinin bərpasıdır ki, bu məni çox sevindirir. Hal-hazırda biz Şirin Su Hamamının yanında dayanmışıq. Onun bərpası, mən fikir verirəm, görürəm ki, Heydər Əliyev fondu tərəfindən bu bərpa işləri gedir. Şuşanın 17 məhəlləsi olub, hər məhəllənin özünün hamamı və məscid olub. İndi hal-hazırda dayandığımız məhəllə Mərdinli məhəlləsi adlanır. Şirin Su Hamamı 1880-cı ildə inşası başa çatıb, Xuşudmanın Natavan tərəfindən təklif olunub ki, bu hamam tikilsin və onun çəkdirdiyi şirin sudan istifadə olunub. Qadınlar üçün nəzərdə tutulan bölmədə böyük hovuz var. Mən təxminən yadıma gəlir ki, bura hətta Məşrubanın hamamı da deyərdilər. Bu Şirin Su Hamamının bir, nətər deyim, xoş taleyi olmayan günləri də olub. Belə ki, mənfur ermənilər bizim tariximizə həmişə qəsd ediblər. Bu tarixi yoxa çıxartmaq üçün birinci bizim abidələrimizdən başlayıblar. Şirin Su Hamamını da söküb, uçub dağıtmaq istəyirdilər. Amma yerli əhalinin təşəbbüsü ilə bunu çox təcili olaraq torpaqla doldurdular içərisini. Üst qatını sökdülər, torpaqla doldurdu. Ondan sonra hamam olduğu kimi qaldı. 86-cı ildə hamam təzən bərpa olundu və istifadəyə verildi. Bir də 92-ci ildə Şuşanın işğal edildiyi zaman bu hamam bir də, ikinci dəfə vandalizmə məruz qaldı. Çox sevinirəm. Şuşa öz tarixi keçmişinə qayıdır.